Salam əziz dostlar. Bonjour chers amis. Ümid edirəm yaxşısınız və növbəti danışıq fransız dili dərsinə hazırsınız. Əgər fransızlar demişkən kanalına ilk dəfə qoşulursunuzsa, sizə ilk öncə xoş gəldiniz deyirəm. Bienvenue. Və bu dərsə başlamazdan əvvəl sizə məsləhət görərdim. Danışıq fransız dili dərsinə giriş və dərs 1-i izləyəsiniz. Dərs 1-i izləyənlər arasında isə ola bilsin, düşünənlər var ki, bu dərs çox çətin idi və xüsusən tələffüz çox çətin idi, sözləri başa düşmədiniz, fransız dili çətindi və s. Birinci sizi xəbərdarlıq eləmək istəyirəm ki, bu çox normal hisslərdir. Çünki əgər bu dilə siz ilk dəfə başlayırsınızsa, çox normal olaraq beyniniz bu dili eşitməyə, bu dili görməyə, yəni bu dildə olan sözləri görməyə heç öyrəncəli deyil, belə deyək. Və təbii ki, hər hansı bir dilə alışmaq üçün vaxt lazımdır. Və əslində ilk dərsdən belə danışıqdan başlamaq, dialoqdan başlamaq bu sizin bu öyrənmə vaxtınızı daha da qısaldır. Yəni bu əslində beyninizi daha tez alışdırmaq üçündür. Nəyə? Keçək dərsə. C'est parti. Leçon 2. Keçik tələffüz və oxunuş qaydalarına. İlk oxunuş qaydası O, Ü hərf birləşməsidir. Diqqət edin. O, Ü dedim, U demədim. Azərbaycan dilində bu U hərfi və U səsini verir. Fransız dilində isə Ü hərfidir bu. U hərfi fransız dilində mövcud deyil. Amma U səsi var. Bunu da O, Ü hərf birləşməsi verir. Gəlin misallara baxaq. Jour. Jour. Giriş dərsində bu sözü öyrənmişdik. Gün deməkdir. Bonjour. Eyni prinsiplə. Bonjour. Sonda U səsini eşidirsiniz. Beaucoup. Beaucoup. Ha? İkinci hecada O, Ü hərf birləşməsi U səsini verdi. Növbəti qaydaya baxaq. Ö, A, Ü. Diqqət edin. İlk hərif Azərbaycan dilində E kimi oxunur, amma fransız dilində əlifbada Ö kimi oxunur. Bu səsin, bu daha doğrusu hərfin bir neçə oxunuş qaydası var, amma biz bu oxunuş qaydalarını tədricən öyrənəcəyik, yeni sözlər öyrənəcəyik. Amma indi yadımızda saxlayaq ki, Ö, A, Ü hərf birləşməsi O səsini verir. Baxaq. Misallara baxaq. O, ümumiyyətlə, bu hərf birləşməsi özü də bir söz ifadə edir. Su deməkdir. Yəni, içdiyimiz su. Bu, gözəl. Sifətdir, kişi cinsindədir. Bu, gözəl. Boku, yenə həmin boku sözü qarşımıza çıxır. Çünki burada da ö, a, ü hərf birləşməsi var. Ha? Keçək növbəti qaydaya. Ö hərfi əgər sözün sonundadırsa, əksər hallarda biz onu tələffüz etmirik. Biz onu oxumuruq. Gəlin misallara baxaq. France, Fransa sözündə diqqət edirsiniz, söz ö hərfi ilə bitir və o oxunmur. Français, Français və s. kimi oxumuruq. France deyirik. S səsi ilə söz bitir. Eyni şəkildə livre, kitab, ville, şəhər, quatre. 1, 2, 3, 4 sayıdır, düzdür mü? 4, 4. Bienvenue. Bu sözü də artıq bilirsiniz. Xoş gəldiniz. Bienvenue. Diqqət etsəniz, bütün bu sözlər ö hərfi ilə bitir. Ö, müeh deyirlər, yəni oxunmayan ö. Növbəti qayda
Ve bu bugünlük sonuncu oxunuş qaydası olacaq. Ö hərfi kimi bəzi samitlər var. Əslində çox samit var. Sözün sonunda yazırıq bu samitləri, amma oxumuruq. Yenə də bu samitləri, bu qaydaları biz tədricən öyrənəcəyik. Bugünlük D, P, S, T samitlərinin oxunuş qaydasını öyrənirik ki, sözün sonunda oxunmur. Misallara baxaq. Paris. Diqqət edin. Məsələn, Azərbaycan dilində Fransanın paytaxtına Paris deyirik. Məsələn, Rus dilində nə deyirlər? Paris. Və ya İngilis dilində Paris. Fransızlar özləri Paris, yəni sondakı S istifadə olunmur. Daha doğrusu oxunmur. Trois. Ha? Üç. Trois. Burada da diqqət etsəniz. S hərfi oxunmadı. T. Eyni şəkildə. Beaucoup. Yenə həmin bu beaucoup sözü qarşımıza çıxır. Burada P hərfi oxunmadı. Niyə bugün beaucoup sözünü artıq üçüncü dəfədir görürük? Çox məntiqli bir səbəbi var. Çünki diqqət edirsiniz. 8 hərf var bu sözdə. Amma neçə səs var? Beaucoup. 4. Təbii ki, bu nə deməkdir? Ü, A, Ü bir səs verir, O, Ü bir səs verir, P oxunmur və sonda sadəcə 4 hərf, daha doğrusu 4 səsi ifadə etmiş olurum. Grand, böyük, D hərfi ilə bitir, amma o oxunmadı. Eyni şəkildə petit, T hərfi ilə bitdi, kiçik, balaca mənasındadır, oxunmadı. E, V bağlayıcısıdır. Məsələn, deyirəm, Marie, E, Antoine. Marie ve Antoine. Burada et yok, e deyilecek. İndi isə keçək diyaloga. Leyla, Ali Üniversitesi. İlk önce diyalogu oxuyuram və ondan sonra diyalogun tərcüməsinə və burada olan söz və ifadələrin tələffüzünə baxaq. Salut Anna. Salut Leila. Ça va? Oui, ça va. Et toi? Ça va, merci. Salut. Azərbaycan dilində salam kimi tərcümə olunur. Bonjour sözünü də öyrənmişdik sizinlə. İki söz arasında əsas fərq bonjour daha rəsmi salamlaşmadır. Və sizlə danışdığımız insanlara biz bonjour deyəcəyik. Sənlə danışdığımız insanlara salut deyəcəyik. Cavab olaraq da yenə salü istifadə olunur. İkinci ən maraqlı ifadə sava. Bu, fransız dilində istifadə etdiyimiz ən asan hal-əhval tutma üsuludur. Yəni, ən asan necəsən, işlər necədir və s. soruşmaq istəyiriksə, sava. Əslində, bu, yaxşısan, işlər yaxşıdır və ya necəsən, işlər necə gedir, bu kimi tərcümə oluna bilər. Cavab. Oui, ça va. Ha, yaxşıdır. Ya da bəli, yaxşıdır. Diqqət elədiksə, burada cavabda da ça va ifadəsi işlənir. Et toi, bəs sən? E bağlayıcısını biz az öncə öyrəndik. Amma burada et toi bir ifadə olaraq düşünün. Bəs sən? Ça va, merci. Yaxşıyam, sağ ol. Diqqət eləyək. Demək ki, hal-əhval tutanda soruşuruq, ça va? Və qarşımızdakı də, oui, ça va? Hə, yaxşıyam. Sadəcə, hə sözü istifadə etmədən də, ça va? Yaxşıyam. İşlər yaxşıdır kimi sizə cavab verə bilər. Və tələffüzdə maraqlı nə var burada? Məsələn, səli sözünə diqqət etsəniz, Salü dedim, salüt demədim. Yəni, az öncə öyrəndiyimiz oxunuş qaydasına görə sondakı T oxunmayacaq. Salü. Sava sözündə, S hərfində burada işarə var. Buna sedi deyirik. Amma çox dərinə getməyəcəm bu mövzuya. Sadəcə yadda saxlayın ki, belə bir hərf gördükdə o sadəcə S kimi oxunacaq. Sava.
Burada we harfini, daha doğrusu sözünü öğrenirim. We. Bəli, hə mənasındadır. We. Və başqa nə? Toi. Burada va səsi var. Va, va. Və necə oxuyacağıq? E, toi. Burada da cavabda sava, merci, merci sözünü artıq bilirik. Burada yeni bir oxunuş qaydası və ya tələffüz yoxdur. Onda keçək lüğətə, hansı sözlər öyrəndik? Vokabülər, yəni lüğət, hansı sözlər? Salut, sava, oui, et toi. Gramer, gramatika. Bugün gramatikada fiilin indiki zamanını öğreneceğim. Ümumiyyətlə, indili zamana başlamazdan əvvəl sizə bildirmək istəyirəm ki, fransız dilində 3 qrup feillər mövcuddur. Birinci, ikinci və üçüncü qrup feillər. Bugün sadəcə birinci qrup feillərdən danışacağıq. Məsələn, parler feili, danışmaq. Azərbaycan dilində olan bir çox dillərdə istifadə olunan parlament sözü də əslində bu parler feilindən yaranıb, danışmaq feilindən yaranıb. Niyə bu birinci qrup feil hesab olunur? Çünki diqqət etsəniz, parler feilində ÖR şəkilçisi var. ÖR şəkilçisi olan feillər birinci qrup feillər hesab olunur. Və oxunuşa diqqət edin, parler. Parler yox, parler. Yəni sondakı er tələffüz olunmur. Biz birinci qrup feili indiki zamana necə qoyuruq, onu indiki zamanda necə işlədirik? Diqqət edin, parler danışmaq məsdər formasıdır əslində. Məsələn, bu er şəkilçisi məsdər şəkilçisi. Necə bizim Azərbaycan dilində mak, mək şəkilçisi var. Fransız dilində bu er şəkilçisidir. Birinci qrup feillərdə və biz nə edirik? Bu ÖR şəkilçisini silirik. Bağl feilin kökü artıq burada bağl olacaq və ona müvafiq şəkilçilər əlavə edirik. Terminizon, yəni şəkilçilər əlavə edəcəyik. Hansı şəkilçilərdə? Birinci şəxsin təkində, yəni mən, je, ö feilə ö şəkilçisi əlavə edirik. Tü, sən feilə ö s şəkilçisi əlavə edirik. O, il, şi cinsi və yaxud el qadın cinsində feilə ö şəkilçisi əlavə edirik. Misala baxaq. Je parle. Mən danışıram. Tu parle. Sən danışırsan. Il, el parle. Il parle, el parle. O danışır qadın və yaxud kişiyiz. Demək ki, şəkilçilərdə birinci, üçüncü şəxsindəki eynidir. Tu parle. Sən danışanda, danışırsan deyəndə ös şəkilçisi istifadə olunur. Amma ən maraqlısı odur ki, tələffüzdə heç bir fərq hiss eləmirəm. Je parle, tu parle, elle parle, il parle. Fərqi yoxdur. Yəni, yazılış fərqli olacaq, amma oxunuşu eyni şəkildə olacaq. Məsələn, mən fransızca danışıram demək istəyirəm, sizə necə deyirəm? Je parle. Fransızca danışıram. Français. Français. Je parle français. Sən fransızca danışırsan, olacaq. Tu parles français. O fransızca danışır olacaq. Il parle français. Elle parle français. Gəlin, birinci qrupa aid başqa bir feilə baxaq. Danser feili. Rəqs etmək. Je danse, tu danse, il danse, elle danse. Və bunu daha maraqlı şəkildə istifadə edək. Yəni, başqa sözlər əlavə edək. Bien sözünü öyrənmişdi yadınızdadırsa. Yaxşı, zərf mənasında, yəni zərf olaraq. Yaxşı, məsələn, hərəkətə aiddir, yəni. Je danse bien, mən yaxşı rəqs edirəm. Tu danses bien,
Sən yaxşı rəqs edirsən. Il elle danse bien. O yaxşı rəqs edir. C'est à vous. İndi isə sizin növbənizdir. 3 fe'l sizə təklif edirəm. Bunu cümlədə işlədə bilərsiniz. Hansı fe'llərdir? Visiter. Ziyaret etmək, harasa getmək, daha çox ölkə, şəhər, yeri ziyaret etdikdə bu fe'li istifadə edirik. Məsələn, siz cümlədə istifadə edə bilərsiniz. Mən Paris'e gedirəm, sən Paris'e gedirsən, o Paris'e gelir. Və biz cümlə strukturuna giriş dərsində baxmışdıq. Lazımdırsa yenə də o dərsə baxın, hatırlayın. Fransız dilində biz cümləni necə qururuq? Demək ki, mən gedirəm Paris'e və burada biz Paris'e Azərbaycan dilində orada AE şəkilçisi var, amma bu cümlədə Fransız dilində heç nə əlavə etməyə ehtiyac yoxdur. Sadəcə fe'ldən sonra Paris sözünü istifadə edirsiniz. Bu qədər. Yəni Paris fiziti onu indiki zamanda adlandırırsınız və Paris sözünü istifadə edirsiniz. Növbəti fe'l manger yemək. Sizi bu fe'li beaucoup zərfi ilə, yəni çox zərfi ilə istifadə etməyi təklif edirəm. Eyni şəkildə mən çox yeyirəm, sən çox yeyirsən. Deyək ki, bayram günləri və s. O çox yeyir. Şəxşi axtarma. Bəlkə şəxşi ləfam ifadəsini eşitmişsiniz kinolardan, filmlərdən. Axtarmaq fe'lidir. Eyni şəkildə, məsələn, mən Anna'nı axtarıram. Anna adının yerinə başqa bir ad təbii ki qoya bilərsiniz və cümləni qura bilərsiniz. Əziz dostlar, bu dərsdə sizə demək istədiklərim bu qədər. Nəyisə başa düşmədinizsə, nəsə sizə çətin gəldisə və yaxud fikriniz, təklifiniz varsa, şərhdə yazmağı unutmayın. Sizin fikirləriniz mənim üçün dəyərlidir. Əgər Fransızlar demişkən kanalına hələ abunə deyilsinizsə, bu kanala abunə olmağa sizi dəvət edirəm. Abiyyantı. Hələlik.